16 may tarixində Sabunçu rayonu Bakıxanov qəsəbəsi Yavər Əliyev küçəsində yerləşən istirahət parkında Sabunçu rayon İcra Hakimiyyəti, Bakı Şəhər Mədəniyyət Baş İdarəsi, Sabunçu rayon Mərkəzləşdirilmiş Kitabxana Sistemi, Azərbaycan Respublikasının Prezidenti yanında Bilik Fondu, Nardaran Bilik Evi və Azərbaycan Kitab Kitab Təbliğatı Mərkəzinin birgə təşkilatçılığı ilə Sabunçu Kitab Festivalı keçirilib. İnşaaf TV-nin direktoru Nahid Cavanşıroğlu Sabunçu Kitab Festivalından reportaj hazırlayıb. Tədbirdə Sabunçu rayon İcra Hakimiyyəti başçısının müavini Rəna Fərəcova, Milli Məclisin deputatları Dilarə Cəbrayılova və Fazil Mustafa, Bakı Şəhər Mədəniyyət Baş İdarəsinin rəisi Vüqar Zeynalov, Bakı Şəhər Mədəniyyət Baş İdarəsinin rəis müavini Nazim Əliyev, Bakı Şəhər Mədəniyyət Baş İdarəsinin Mədəniyyət Siyasəti Sektoru Müdiri Səbinə Məmmədova, Sabunçu rayon MKS-nin direktoru Nəcibə Hüseynova, Yayım Assosiasiyasının prezidenti Yaşar Zeynalov, Azərkitab Kitab Təbliğatı Mərkəzinin direktoru Misirxan Həsənov, sevimli yazıçılar Elxan Elatlı və Süleyman Kamal iştirak ediblər. Daha sonra çıxış edən Milli Məclisin deputatları Dilarə Cəbrayılova və Fazil Mustafa, sevimli yazıçı Elxan Elatlı, Sabunçu rayon MKS-nin direktoru Nəcibə Hüseynova və Azərkitab Kitab Təbliğatı Mərkəzinin direktoru Misirxan Həsənov bu kimi tədbirlərin cəmiyyətdəki rolundan söz açaraq, gənc nəslin kitaba olan marağının artması, kitab təbliğatının gücləndirilməsində mühüm rol oynadığını vurguladılar. Dəyərli qonaqlar, əziz rayonumuzun sakinləri, hər birinizi xoş gördük bu Sabunçu Kitab Festivalında. Belə bir deyim var ki, kitabı yandırmaqdan daha da böyük cinayət onu oxumamaqdır. Həqiqətən də biz artıq özümüzü bir insan olaraq dərk etdiyimiz andan etibarən kitab bizim ən sevimli, ən əziz, ən sadiq dostumuza çevrilir. Öncə nağıl kitabları, daha sonra dərsliklər, daha sonra elmi ədəbiyyat, bədii ədəbiyyat hər zaman bizimlə birgə olur və nəticədə də kitab bizim ən dəyərli, ən sadiq dostlarımızla birinə çevrilir. Bugün hamımız üçün çox dəyərli bir gündür. O baxımdan ki, Azərbaycanda Sabunçu rayonunda xüsusilə bir ilki tətbiq olunan və Sabunçu rayonunda bu mənənəni Azərbaycana yaymağa çalışan həqiqətən gözəl bir təşəbbüsün şahidiyik. Mən ilk öncə Sabunçu rayon İcra Hakimiyyət başçısı Adil müəllimə təşəkkürümü bildirmək istəyirəm. Onun çox fədakar və bu işlərdə böyük təşəbbüskarlıq göstərən Rəna xanıma təşəkkür bildirmək istəyirəm. Çünki bu cür tədbirləri keçirmək Azərbaycan cəmiyyətinin diqqətini kitaba necə yönləndirməyin yolunu tapmaq deməkdir. Və bu axtarışda olan insanların hamısına həqiqətən minnətdarlıq düşür. Bugün Mədəniyyət Nazirliyinin təmsilçisi burada iştirak edir. Mədəniyyət Nazirliyinin bu işə diqqəti də təqdirə layiqdir. Çox böyük bir demək, bu təşəbbüsün dəstəklənməsi olduqca vacibdir. Və mən əlimdə bura çıxanda da indi hədiyyə verdilər Dədə Qorqud kitabı. Əslində bizim mədəniyyətimiz bu kitabdan başlayır. Və bədii hissənin ilk hissəsində sözü 10 nömrəli Maştağa Musiqi Məktəbinin nağara qrupuna verirəm. Elnur Hüseynov, Zülfiyə Manapova, Layla Cəbrayıl, İnşaf, DB.